Mən Allah çox şükür edirəm ki, Ağda olmuşam. Ağda doğulduğuma görə uşaq evinə atıldım. O çətinliklərə uşaqlıqdan atıldım. Və adi adam olsaydım, bəlkə oğlunun nəşəxorun biri olacaq. Bizim gözlərimiz rəngsizdir, işığa qarşı çox həssasdır. Mən öyrəşmişəm gündə gəzməyə, amma bunlar o qədər də eləsi var, öyrəşməyib. Əvvəl çox sıxılırdım, çox pis olurdum, amma indi yox. İndi elə də sıxılmıram, elə də pis olmuram. Artıq alışmışam. Özümdən xoşum gəlir, nə olsun ağam? Yəni, insanın ürəyidir. İstəyir şikəst olsun, istəyir qoca olsun, istəyir nə belə təmiz görməsin. Qəlbin yaxşı, ürəyin təmiz olsun. Fosforlularla ilk tanışlığım 1990-cı ilə təsadüf edir. Bakı Dövlət Universitetinə qəbul olunmayınca sənədlərimi verdiyim 3 saylı texniki peşə məktəbindən bizi Azərbaycan Gözdən Əlillər Cəmiyyətinin mətbəəsinə praktikaya aparmışdılar. İlk dəfə orada ağ adamlarla qarşılaşmışdım. Rafiq ilə, Givi ilə. Onlar mətbəədə ən ağır işləri görür. Hər biri yarım ton olan kağız rulonları maşından indirir, onları səliqə ilə sıraya düzürdülər. Və mənim ilk qənaətim də məhz belə olmuşdu. Onlar sadəcə ağ adamdılar, ağ adam deyirlər. Qısa bir zaman ərzində bu ağ adamlardan biri mənim rəfiqəmi qaçırtdı. İndi olsaydı onu mütləq adam oğurluğuna görə həbs edərdilər. Amma o vaxt belə bir qadağa yox idi və hər kəsi də xüsusilə həmin o ağ adamın qara bir qızın ürəyini necə uğurlaması daha çox düşündürürdü. Zənnimcə onlar xoşbəxt oldular. 3 ya 4 uşaqları doğuldu. Heç biri də albinos olmadı. Amma Givi haqqında bunu deyə bilmərəm. Givinin, Giya Paçxataşvilinin dostlarının təbirincə desək, bu ağ divin bəxti özü kimi ağappaq olmadı. Onu qarşıda sizinlə tanışdıracağım. Amma əvvəlcə albinoslar kimlərdir? Gəlin onları tanıyaq. Albinoslar ağ saçlı, ağ qaşlı, ağ kiprikli, çəhrayı dərli, mavi gözlü insanlardır. Latıncadan tərcümədə albinos sözü ağ mənasını verir. Albinizm çox nadir və irsən ötürülən xəstəlik növüdür. Səbəbinə gəlincə, dəridə və dəri törəmələrində, saçda, göz bəbəyində, gözün pigment qatında pigmentlərin olmamasıdır. İnsanın bu dərisinin rəngini verən əsas pigment melanin pigmentidir. Melanin pigmenti də dəridə deməli dərinin xüsusi rəng belə deyək də ahəngini verir. Bəzi xəstəliklərdə bu pigmentasiya ola bilər artsın, bəzilərində azalsın, bəzilərində də heç olmasın. Misal üçün bir çox tutaq ki xəstəliklərdə pigmentasiya misal üçün artdıqda buna deyirlər gipermelanoz. Gipermelanoz adətən hamilə qadınlarda müşahidə oluna bilər və yaxud misal üçün belə deyək də Addison xəstəliyidir, Argeliya xəstəlikləridir. Ondan başqa misal üçün bir çox belə deyək də qaraciyər xəstəliklərində bu giperpigmentativ biz belə ləkələrə təsadüf edirik. Misal üçün çox vaxt görürsən ki insanlarda o çil-çillik deyirlər. Bu da giperpigmentasiyadır. Lentigo deyirlər, bu da giperpigmentasiyadır. Bəzi hallarda isə pigmentasiya deməli azalır yox dərəcəsinə, deməli yox dərəcəsində olur. Belə məsələn vitiligo xəstəliyi eşitmişik, hamımız bilirik. Xalq arasında buna deyirlər ala xəstəliyi. Və yaxud məsələn depigmentasiya olunmuş nevroz və yaxud da ki albinism xəstəliyi. Melanin pigmenti ki əsas bu albinizm xəstəliyinin səbəbkarıdır, bu pigmentin olmaması ilə irəli gəlir. Onun dəri hüceyrələrində əmələ gəlməsinə səbəb tirazinaza fermenti. Bu tirazinaza fermentinin deməli olmadıqda bu pigmentin əmələ gəlməsi pozulur. Dəridə pigmentlər əmələ gəlmir və albinizm xəstəliyi meydana çıxır. Tirazinaza fermentinin özünün fəaliyyətini tənzimləyən isə genlərdə yerləşir, genlərlə bağlıdır. Bəzən elə olur ki, indiyə qədər də alimlərə məlum olmayan səbəblərdən bu genlərdə dəyişikliklər baş verir, yəni mutasiyalar baş verir
və tirazinaza fermentinin əmələ gəlməsi pozulur. Tirazinaza fermenti olmadıqda da dəridə o adını çəkdiyimiz melanin pigmentinin formalaşması, əmələ gəlməsi pozulur, tamamilə olmur və albinizm xəstəliyi meydana çıxır. El arasında isə bu adamlara daha çox fosfor adam deyirlər. Albinosların sümüklərinin tərkibində fosforun həddindən çox olması onları başqalarından fərqləndirən ən başlıca cəhətdir. Yəqin çoxlarınız albinosların qaranlıqda işıq saçdığına inanmısınız. Şəxsən mən uşaq vaxtı buna ürəkdən inanırdım. Elə bilirdim ki, malik olduqları fosfor gecə mütləq onları ələ verir. Amma belə deyilmiş. Gecə hər birimiz kimi ağ adamları da öz məchul zülmətində əridir, həzm edir. Albinosları bircə həzm edə bilməyən cəmiyyətdir. Mənəm, sənsən, odur, bizik. Biz bu adamları cəmiyyətin tərkib hissəsi kimi görmürük, görmək istəmirik. Məndən böyük də var, məndən balacalar da var. Məsəl üçün, adi şəkildə yolda yeriyirsiniz. Məsəl üçün, mən idmanla məşğul olaram, idmana gedirəm. Gedirəm yolda, uşaq görür, elə təhqir edici sözlər deyir ki, həm o pisdir axı. Məsəl üçün deyir, sən albinossan, nə bilim, albinozluq pisdir. Elə vaxtda o daş atıb mənə zədələyirlər. Yəni bu çox pis bir şeydir. Həcər sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi internatda oxuyur. 7-ci sinif şagirdidir. Ailədə özündən başqa bir qardaş da albinosdur. Atası ilə anasının boşanmasında da bu faktorun əsas rol oynadığını deyir. İndi atamın qara uşaqları da var, bizsiz arxayın həyatı da deyir Həcər. Judo ilə məşğul olan bu yeniyetmə paralimpiya yarışlarında xüsusi mükafatlar da qazanıb. Amma onun həyatda ən böyük mükafatı dostları, yaxın çevrəsidir. Mənim belimdə zədə var, əyilmə gedirdi. Ona görə idmana yönəltdilər. Əslində mən üzgüçülüyə getməli idim. Mən getdim, öz müəllimimi tanıyırdım mən İbrahim müəllimi. Mənlə çox gözəl də məşğul olur, uşaqlarla da aram yaxşıdır. Ən çox orada zabitlə məşq eləyirəm. Qızlarla, zabitgillə. Yəni oradakılar ayrı seçkilik eləmir, rahatdır. Yəni orada əsəblərim sakitləşir. Yəni çöldə gördüyüm aqressiyanı orada hiss eləmirəm. Sağlamlıq imkanları məhdud uşaqların internatında albinosların sayı çox deyil. Cəmi 6 nəfərdir. Onlardan biri də balaca Rəbiyyədir. 2-ci sinifdə oxuyur. Ağappaq, süd kimi qızdır. Görəsən, şokolad kimi qız olmaq istəyərdimi? Anam qoymur. Anam deyir ki, gəl eləyək qara. Mən dedim, yox, istəmirəm. Yəni sənə belə xoşdur, hə? Bəli. Mənə ağ qəşəngdir, qara qəşəngdir. Qara xoşuma gəlmir. Amma Zeynəbin anası onu qara saçlı görmək istəyib. Zeynəb deyir ki, saça rəng qoyanda gözün işığı artır deyirlər. Gözün zəifliyi albinoslarda anadan gəlmədi. O səbəbdən də onların hamısına əlillik verilir. Gözlərdə əsasən göz bəbəkləri, burada gözün torlu qatı prosesi cəlb olunur. Burada da demək olar ki, melanin pigmenti yox dərəcəsində olur. Burada nistagm əlamətləri, bu nistagmın fonunda görmənin zəifləməsi. Ona görə də belə insanlar pigmentasiya burada olmur. Siz albinistlərin mən fikir vermişsiniz yox, onlar gözü işığa baxa bilmir. O da gözləri qırpılır. Nistagmdır, yəni cəld gözləri qırpılır. Bu sözsüz ki, bəzi hallarda məsələn albinizm göz problemi ilə önə çıxır. Zil qaranlıq olsun, sən gündüz gördüyün kimi görə bilir. Amma bir şərtlə yolda bir dənə lampa olmasın da. Adi bir lampa yanan kimi gözümün görmə qabiliyyəti yoxa çıxır. O qaranlıqda biz nəyə görə yaxşı görürük? Adətən o gündüz görməyən albinoslara həkim terminologiyasından deyək, onun zəif görməsi və yaxud heç görməməsi tibbi termin kimi toyuq korluğu deməkdir. Yəni bu belədir adılar, toyuq korluğu. Amma gecə məsələn mən gəzəndə, tutaq ki, zil qaranlıqda kənddə gəzirsən, elə bil ki, sənin gözünə elə bil ki, işıq gedir və sən o işıq əsnada nətər ki, cəmaat fənər tutmur yolda görən. Bax, o cür işıq saçır, sən o cür rahat gedirsən. Giya Paçxataşvili də sağlamlıq imkanları məhdud uşaqlar üçün internatda böyüyüb. O vaxt bu internat gözdən əlil uşaqlar üçün internat məktəbi adlanırdı. Əslən Qaxdan olan Gürcü balası bu məktəbə gələndə 7 yaşındaydı. Onun ötən günlərlə bağlı
o qədər xatirələri və şəkilləri var ki, indi burada, bu skamyada oturub 45 il əvvəli göz qabağına gətirir. 1968-ci ildə onu Gəncədəki uşaq evindən bura gətirmişdilər. Tarixçəsi o qədər kədərlidir ki, soyuqqanlı dinləyə bilmirsən. Atam yəni sıravi kolxozçu idi. 28 yaşında vəfat etdi. Yəni o briqadanla getmişlər meşə odun doğramağa. Onda bir işçinin naşığı ucbatından onun başına ağac beyni dağıtmışdı, düşüb. Və o cür 28 yaşında kişi tərəf oldu. Yəni mən doğulmamışdan 2 həftə qabaq o rəhmətə getdi. Və bunu qəfildən kənama deyirlər, o sarsıntı keçirdi. Və o sarsıntı nəticəsində mənim adım Giyədir, bacımın adı Liya. Nətər ki, filmdə Zita var. Belə adlarımızı elə qoydular. Sonra da ki, o sarsıntı, stres filan, yəni məni elə doğum evindən göndərdilər Gəncəyə. Civi təmkinlə danışır başına gələnləri. Mən təmkinlə dinləyə bilmirəm. Mütləq bu tarixçənin altından nəsə arzu olunmaz bir söhbət çıxacağı məni üşürgələndirir. Anam imtina elədi də, sarsıntı keçdi ki, nə edirəm bunlar sarı pişikləri falan. Mənə bir ginekolog qadın vardı, Valya Tartaraşvili. O mənə demişdi. O dedi ki, gibidir, sən bəxtin əvvəldən gətirdin. Niyə Valya doktor? Dedi, axı birinci mən doğulmuşam, sonra bacım da 2 dəqiqə fərqi ilə. Deməli, bunu mənə göstərdi, bu məni boğulmuş. Birinci əlinə mən çəkmişəm də. Boğulmuş deyir, sənin ağzından köpük şey eləyəndə, mesajda qışqırıb ki, ay, mən baş çəkeyim deyir, bu arvad havalanır, uşağı boğul. Yüzücə qışqırır ki, nə edirəm bu pişik bağlarını, onun əlindən qutarıb, onda mənə danışdı ki, bu stresdə idi. Biz bilirdik ki, hətta evə buraxsaq da siz çox güman ki, sağ qalmayacaqsınız. Yəni, o məni doğum evində saxlamağı həmin Valya xanım məsləhət bildi, Valya doktor. Və ondan sonra da apardılar, qoydular Gəncədə. Bəs niyə bacını yox, məhz səni? İkimizi də əslində vermişdilər. O çəkidə onlara uyğun olmadı deyə onu qaytardılar anama. Givinin anası ilə çəkdirdiyi şəklinə baxıram. Uşaq qolunu anasının çiyninə salıb, ona tərəf sıxılıb. Ananın isə dişini dişinə sıxdığı çox aydın görünür. Hər halıyla Keto xanım bu uşağın anası olmaqdan məmnun görünmür. Əslində bu şəkil Givinin bəxtəvər günlərinin şəklidir. O bu şəkli çəkdirəndə Keto Paçxataşvilini təzəlikcə tapmışdı. Doğulanda ondan imtina edən anasını və bu tarixçəndə dəhşətli bir niskillə danışır qəhrəmanım. 8 yaşın içində idim. Bizim bir müəllimə vardı, Mariya Mixaylovna. Ona dedim ki, mən bir məktubu yazmaq istəyirəm. Mənə kömək elə. Yəni, kömək elə nədir? Ünvanınız adıdır. İndi o şəxsi iş olaraq internet uşaqları üçün ayrıca şəxsi iş açılır. Orada o ünvan vardı. Onu göndərdi, indi kimi yadımdadır. 68-ci ilin mayın 9-u idi. Yəni, bunu qoyub biraz bir gün arxaya çəkeyim ki, 8-ci gecə gördüm ki, anam bir kişi ilə həyətə girir. Demək, həmin o yuxunu görəndən gelib darvazadan yapışmışdım. Məktəbin müəllimlərindən tutmuş direktora qədər heç kim məni o darvazadan qoparda bilmirdi. Mənim anam gələcək, nə tərəf? Həqiqətən də bir neçə gün sonra Givinin yuxusu Çin çıxır. Onun göndərdiyi məktub ünvana çatmışdı. Bir də gördüm növbəti gəlir, Gibi, yox, onda Giya idim də, Gibi soram oldu, təxəllüsüm oldu. Giya, bilirsən nə var, anam gəlir.
Ay, ola bilməz, kimisə tapdaladım, yadıma gəldim, elədim. Bizim də bir direktörümüz vardı, Bayramov Yusif. O da həqiqətən də o adamların içində ən çox mənim xətmisi idi. Həm o görürdü ki, 7 yaşından belə yaxşı oxuyur falan. Mənim xətimi çox sevdi. Dedi ki, hele bu arabada gələn mən bir imtahan çəkim ona. Mən də bilməm axı, mən stadiondayım. Demək, nə qədər ağ oğlan uşaqlar var, düzmüşdü. Yaxşı əlləmsə səni tanıyacaq. Mənə çatanda anamın ürəyi gedər. Dübbəziz mənimlə üzbəzlərlə kimi ürəyi gedər. İndiki kimi yadımda. Beləcə Givinin analıq günləri başlayır. O yaydan yaya doğulduğu Qax-Gürcü kəndinə gedir. Sonra isə Bakıya, ona qucaq açan məktəbə qayıdır. Gözdən əlil uşaqların məktəbinə. Bütün albinoslar kimi Givi də birinci qrup gözdən əlildir. Doğulandan bir gözü tamamilə görməyib, bir gözü isə cəmi 8% görür. Bəlkə də elə buna görədir ki, o rastına çıxan adamları bəzən yaxşı tanımır, sözün əsl mənasında. Bəli, Givinin həyatda aldığı ikinci zərbəni ona məhz gözü qədər sevdiyi qadın vurur. Körpə qızı Nargilənin anası. O qadından çəkdiklərini Givi roman halında çap etdirsə, bəlkə də bestseller olar. O vaxtı qadə elədi ki, birinci qrup əllərə hökumət MVD səviyyəsində, yəni Daxili İşlər Nazirinin səviyyəsində möhür verildi. Yəni tək mənə aid deyil. Məsələn, mən zəif görənə mən qol çəkə bilərəm, amma tam görməyənlər də var axı. Yəni o möhürdən istifadə elədi, evimi satdı. Mən Kareliyadaydım, komandirovkada. Təbii ki, mən fikirləşdim, mənim evimi satan sabah hər şey eləyər. Dərhal boşandım, uşağı da əlindən aldım. Sağ olsun qardaşım gibi uşağımı böyütdülər. İndi 3 yaşında nəvəm var. O da bir yaxşı gürcü oğlana ələ getdi. Mən o vaxtdan elə Azərbaycan ədəbiyyatını çox istədiyimə görə Azərbaycanlı qızı aldım. Qızıma da Azərbaycanlı adı qoydum, Nazgilə. Amma böyük xəyanət elədi mənə. Givi şair jurnalisti, Moskva Dövlət Universitetini bitirib. Kitabları çıxıb, tərcümələri var. Ən yaxşı şeirlərini bu yaxınlarda itirdiyi həyat yoldaşına, Lamara xanıma yazıb. Lamara bu cəfakeş, sədaqətli gürcü qızı 1998-ci ildən ta ölən günə 2014-cü ilin aprelinə kimi bu ağ divin nazı ilə oynayıb. Onunla kasıbçılığın hər üzünü görüb, bundan bezməyib, usanmayıb, Giviyə, anadan doğulandan xoş gün görməyən yetimə sözün əsl mənasında sahib çıxıb. Ad günümün hədiyəsi, sınıq könlümün yiyəsi, evin ipsi nəfəsi olubdur xanımlamağı. Sevgi, ümid sarmaşığı, misalarımın işığı, qəmə kəpərdir, haşığı durubdur xanımlamağı. Giyə sıxılırdım, xəyanətdən qırılırdım, ev eşiyim yıxılırdı, qurubdur xanımlamağı. Amma Lamara'nın qurduğu ev bugün yenidən virandı. Givi isə yenə də pulsuz, parasız dərviş günündə. Qaraciyər xərçəngi ilə dünyadan köçən Lamara Giviyə özü kimi ağ, işıqlı xatirələr buraxıb gedib. O da bu xatirələri sözə çevirib, bununla özünə təsəlli tapır. Gəzər divanə-divanə, parası olmayan dərviş, bədniyyətlə, şər-qeybətlə arası olmayan dərviş. Loğmanıdır göyün yerin, hikməti dərindən dərin, yara bağlar dərdlərinin çarəsi olmayan dərviş. O, əsl o Sovet vaxtlarının dekabrist qadını kimi bütün kirələrdə məndən oldu. Ramanadan, Yasamaldan, nə bilim, inqilaba qədər bura, yəni biz bura yerləşdik, burada bir ay yaşadı cəmi. Sonra məlum oldu ki, orada xərçəngdir. Mən də qapını bağladım, 3 illik getdik qaxa. Yəni, onunla mən onun xərçəngi ilə vuruşurduq. Qaxda. Sən təsəvvür ki, nə ki qaxın mərkəzində, kənddən çıxmırdım ki, hər an qorxurdum ki, mən harasa çıxsam, qaydarım görərəm ölüb. Lamara Giviyə heç anasının belə ona verə bilmədiyi sevgini vermişdi. Hansı ki, ağ adamlar ən çox da buna möhtacdılar. Xüsusilə də albinos qadınlar. Karakolda ayna var, ayna var. Kız kolunda
Gözlerinden bellidir cevriye, sende kara sevda var. Morede fosforlum, sende kara sevda var. Hansısa bir oğlan istəsə belə valideyn ona qarşı çıxır. Yəni o hallarda baş verib ki, yəni olub qarşımıza çıxıb valideyn deyib ki, yox, olmaz. Bizdən alınmaz. O xanım ağdır, uşaqlarınız ağ olacaq. O problemləri önə qoyublar ki, alınmır. Gözdən əlil olan xanımı da ailə istəmədiyi kimi albinos xanım da deyir ki, yox, uşaqlarınız belə olacaq, gələcəyi fikirləşirlər, istəmirlər. Bugün albinos doğulan xanımların demək olar ki 70%-i ailə həyatı qura bilmir. Onlar çox vaxt saçlarını rəngləyir, kipriklərini boyuyur, amma öz boyasız, rəngsiz həyatlarından qaça bilmirlər. Xanım da bir-iki qismətini əldən verib, amma indi atasız, anasız, gözdən əlil bir oğlanla nişanlanıb. İnşallah xoşbəxt olacağına inanır. Əslən Zakataladan olan xanım da Givinin oxuduğu internat məktəbdə təhsil alıb, həm də bacısı və qardaşı ilə. O, illər əvvəl ağappaq qız idi, özü də müsahibə verməyə həvəsli. İstədilər ki, biz savadlı olaq, bizim savadımız çox olsun, uşaqlardan geri qalmayaq, evdə oturub boş-boşuna qalmayaq. Ona görə gətirdi bizi bura. Atam deyil, 9 qardaşdılar. Onların 4'ü belə bizim kimi zəif görəndir. 9 qardaş bir bacıyıq biz, məsələn. İndi bizim 4'ümüz belə ağ uşaqlarıq, məsələn, qardaşlarıq deyək, 4 nəfəri. Biri Allah rəhmətə getdi, indi ikimiz biz həyatda yaşayırıq. Atam 22 yaşa adlanmışdı, evləndirdi məni dayı qızı ilə. Ondan sonra da indi birinci uşaq oldu. Yoldaşım biraz ağır xəstə oldu, xəstəxanada 15 gün orada qaldı. Ondan sonra da gördü ki, mən də bilmirdim uşaq nətər, hansı rəngdir, hansı. Soruşdum, bu böyük qardaşla bacım getdi xəstəxanaya. Doğum evi ki, vallahi sən ağ uşağımdır, değil mi? Allah'ın verən uşaqdır. İndi mən ağ olub atama nə ziyan vermişəm, nə yaxı. Həmin uşaq xanım idi. İndi illər keçib, xanım saçlarını boyuyub. Ona ciddi kompleks yaradan ağ saçlarını. Aslında mən 11-ci sinifə qədər heç vaxt rəng vurmurdum. O qədər bilirdim ki, bizim məktəbimiz 12-li idi. Artıq bilirdim ki, 11-ci sinifdən qutarıramsa, 12-ci axır illərdir də. Neynəsəm bu il ərzində rəng qoyarsam da qoyacam, qoymasam elə gedəcək ki, hə, qoymuram da, qalacaq. Addım ata bilməyəcəm. Yəni, çünki öz saçlarımı çox xoşlayırdım. Ağ olmağına baxmayaraq, bəlkə də kiminsə zəhləti gedə bilər. Amma mənim çox xoşuma gəlirdi. Elə bilirdim ki, rəng qoysam o saçları mən məhv eləyirəm, mənə elə gəlirdi. O cür təəssüratım var idi. Ona görə eləmirdim, amma padruqamdır ki, xanım, sənə kompleks verir, sən kimsə nəsə sənə pis belə baxanda sən oturub ağlayırsan, sıxılırsan, çölə çıxmaq istəmirsən. Dedim onda, dedim mən də buna qayıtdım, ağlaya-ağlaya, dedim nə yolun var ki göstərirsən, göstər mənə, mən də eləyim. Dedi, heç nə, gəl gedək rəng alaq, rəng qoyaq. Elənin üçün onunla getdim, rəng aldıq, rəng qoyduq. Ondan sonra o qədər də mənə problem yaratmadı. Hətta mənə başqa millət olduğumu soruşdular, deyirlər, yəqin qarışığım var. Əslində heç bir, anam da, atam da Zakatalalı Saxorlardı. Xanım Sənaye Pedaqoji Kollecini oxuyub, indi də 1 nömrəli tibb kollecində təhsil alır. Peşəkar masajçı olacaq. Ümumiyyətlə, keçmiş SSR-nin vaxtında bütün gözdən əlilləri, əlbəttə ki, onların arasında albinoslar da vardı. Bu kimi peşələrə meyilləndirirdilər. SSR-dən qopanda bu ənənə də məhv oldu. Son bir neçə ildir ki, gözdən əlillərə təkrar bu şans yaradılıb. Məqsəd aydındır. Onlar özlərini əlil hiss etməsinlər. Ayaq üstə dursunlar, işləsinlər, qazansınlar və ən əsası cəmiyyətə inteqrasiya olunsunlar deyə. Masaj nə deməkdir? Masajın mənbəyi nədən başlayır? Hansı xalqlarda masajı necə baxırlar? Etiraf edək ki, bu işin təşkili və təbliğatı qonşu Rusiyada bizdən daha yaxşı həyata keçirilir. Məsələn, onların kütləvi informasiya vasitələrində albinoslara vaxtaşırı tribuna verilir. Cəmiyyət onları tanıyır. Albinoslar özləri də təşəbbüskardılar. Onlar bizimkilər kimi qınına çəkilmirlər. Əksinə, qabağa çəkilirlər. Gah fotosessiyalar təşkil edir, gah podiuma çıxırlar, gah da kamera qarşısına. Salam, bu videoda mən övladı albinos olanlara öz məsləhətlərimi vermək istəyirəm.
Əvvəlcə onu demək istəyirəm ki, əgər sizin uşağınız albinos doğularsa, qətiyyən qanınız qaralmasın. Bəlkə də bu uşaq sizə xoşbəxtlik gətirəcək. Ümumiyyətlə, axı bu uşaq sizin canınız, qanınızdır. Alina Belarusdandır, Minskdə doğulub. Onun bu müraciəti uşağı albinos doğulan valideynlərə çağırışdı. Onlar uşaqlarına sahib çıxsınlar, onları qorusunlar, təhsil və tərbiyə versinlər. Aparıb uşaq evlərinə atmasınlar. Nailə Məmmədova Gəncədə yaşayır. Əslən Laçının Ağanus kəndində doğulan Nailəyi də albinos olduğu üçün ata-anası arxa durmayıb. O Şuşada uşaq evində böyüyüb. Sonra Bakıya gözdən əlillər üçün internata yerləşdirilib. Qarşısına çıxan müəllimi Munisə xanım insan adam olub. Bugün də ona minnətdardır. Ona qızı kimi yanaşıb, bu ağ qu quşunun öz qohumu Şöhrət ilə evlənməsinə səbəb olub. Şöhrət də gözdən əlildir. Allahın işinə bax ki, onların 3 oğlundan heç biri albinos və yaxud gözdən əlil doğulmayıb. Mən oxumuşam, yəni Respublikada bizim bir dənə görməyənlər üçün məktəbimiz var, orada oxumuşam. Yoldaşım məndən 3 sinif aşağı oxuyub, biz bir-birimizi görməmişik. Biz də prezidium iştirakçılarından konsert verirdim mən o vaxt. Mən 80-82 qabiliyyət diplomantıyam da, oxu üzrə, görməyənlər, əlillər üzrə. O vaxt mən almışam birinci dərəcəli. Orada mənim konsertim olanda da yoldaşım da gəlmişdi. Ondan qabaqda bir-birimizi elə belə tanıyırdıq. Mən hiss eləməmişəm ki, mənə qarşı bu görməyəndir, bu ağdır, nədir, belə şey hiss eləməmişəm. Çünki mən zəif görməyimə baxmayın, məktəbdə bütün fəal işlərdə yaxşı təşkilatçı olmuşam, yaxşı iştirak eləmişəm, müəllimlərin sağ əli olmuşam. Ona görə, bəlkə mən ona görə belə şeyləri hiss eləməmişəm. Nailə xanım da peşəkar masajçıdır. Diplomu əlbəttə ki, onların əlindən tutub. Bugün yeganə qayğısı ev sardandır. 3 oğlu bir otaqlı mənzildə böyüdüb. İndi onlardan biri hətta ailə həyatda qurub. Bu mənzil isə ən yaxşı halda Nailə xanıma, ərinə və bir də özü kimi bu albinos pişiyə yarayır. Bu da albinosdur. Gözün ağa bax. Gözləri qəşəngdir. Nə işıq düşür deyiləm. Dur. Bəli, albinoslara təkcə insanların yox, heyvanların da arasında rast gəlinir. Pələngdən tutmuş, kirpiyə, balinadan tutmuş, ilana qədər. Heyvanlarda da albinizmin meydana gəlməsi insanlardakı kimidir və genetik ötürülən əlamətdir. Eynən insanlardakı tək, heyvanlarda da bu xəstəlik bir sıra fizioloji və sosial problemlər yaradır. Məsələn, əgər normal heyvanlar pigmentin hesabına bədənindəki rəng və naxışlara görə təbii şəraitə uyğunlaşırsa və bunun hesabına düşmənlərindən gizlənə bilirsə, albinoslar bu imkandan məhrumdur. Onlarda bu qoruyucu əlamət itdiyindən düşmənləri albinos heyvanları asanlıqla məhv edir. Bu iki başlı albinos Moskva zooparkında saxlanılır. Kolumbiya gürzəsidir. Mütəxəssislər bu ilanın təbiətdə yaşaya biləcəyindən əmin deyirlər. Çünki heyvanlarda da pigment olmadıqda dəri örtüyü günəş şüasını uda bilmir. Bu səbəbdən də bədən temperaturunun tənzimlənməsi pozulur. Təəssüf ki, bu albinos cinsli ilanların təbii şəraitdə yaşaması problemlidir. Çünki bilirik ki, dəridə olan pigment qatı dərinin mühafizə qabiliyyətini gücləndirir. Dəriyə mühafizə qabiliyyəti verən də məhz bir çox cəhətdən pigmentlərdir. Pigment deməli olmayan dəri işıq şüasını buraxır, günəş şüasını buraxır və bu müəyyən problemlər yaradır bilər o fərd üçün. Ona görə təbii şəraitdə albinos ilanların, albinos formalarının yaşaması çox hallarda digər normal fərdlərə nisbətən daha çətindir. Daha onlar təhlükəyə daha çox məruz qalırlar. Belə maraqlı albinos heyvanlar əlbəttə ki, Azərbaycan təbiətində də olmamış deyil. Amma albinos adamlar haqqında konkret olmasa da müəyyən bir statistika var. Azərbaycanda yaşı 16-ya qədər olan albinosların sayı
170 nəfərdir. Daha bu qədər də yaşı 16-dan yuxarı albinos var. Hərəsinin də öz taleyi, öz dərd səri, amma heç nə albinosları adamların onlara münasibəti qədər məyus etmir. Neçə dəfə olub, evdəkilərə deməmişəm, bir dəfə olub. Məni yolda qaçırtmaq istəyiblər sümüklərimə görə. Yəni o insanlar çoxdur. Evdə təklif edədilər ki, mamam, dayımla onda 5-ci sinifdə mən bura gələndə metroda dayıma dedilər ki, məndə də belə qohum var. Sənə də gəl aparaq sataq. Dayım çox pis hissləndi, həm də pis oldu. Mamama da təklif edilər, Almaniyaya apar, uşaqları ver də, pul qarşılığında. Hissləndi. Məsəl üçün, sənə nə var mənim həyatımda? Albinos olmaq həm də qorxu altında yaşamaq deməkdir və bu, dünyanın əksər ölkələrində yaşayan albinosları narahat edən ən başlıca səbəbdir. Albinoslar dünyada şans gətirdiyi üçün öldürülən yeganə varlıqlardır. Hər il Şərqi Afrikada və Tanzaniyada onlarla ağadam sehirli iksirlər satan şamanların, cadugərlərin iştah dişinə qurban gedir. Əlbəttə ki, cahillikdən, qəbilə təfəkkürlü adamların dini ayinlərə bağlılığından. Təsəvvür edirsiniz, Afrikada albinos əli 2 milyon Tanzaniya şillinginə, hardasa 1,2 min dollara satılır. Qətlə yetirilən bir albinos bədəni isə 70-75 min dollar qiymətləndirilir. Afrikalılar üçün hətta bir albinos əlinin qiyməti ağla sığmaz rəqəmdir. Yerli cadugərlər onları inandırmağa çalışırlar ki, albinosların ayrı-ayrı bədən üzvləri, qanı, saçı, hətta sümüyü belə ən ağır xəstəliklərin dərmanı xoşbəxtlik iksiridir. Bu 76 yaşlı Mabuladır. O, öz yataq otağının torpaq döşəməsində 5 yaşlı nəvəsinin qəbri önündə əyləşib. Hansı ki, balaca qızcığazı Maryam Emanueli 2008-ci ilin fevralında öz evinin içində qonşu otaqda qətlə yetiriblər. Baba nəvəsini yaşadığı komada dəfn edib və cinayətkarlar uşağın sümüklərini də aparmasın deyə gecə-gündüz onun keşiyini çəkir. 9 yaşlı Amanni isə bacısının qətlindən sonra gözdən əlillər üçün məktəbdə gizlədirlər. O qorxusundan demək olar ki, bu məktəbdən bayıra çıxmır. ...28 yaşlı Miriamsa Şimali Tanzaniyanın uzaq rayonlarından birində yaşayır. Onun 3 yaşında bir uşağı var. Amma Miriam balasını qucaqlamaq iqtidarında deyil. Çünki albinos olduğu üçün ona qarşı qəddar davranılıb. Hər iki qolunu kəsiblər. Özü də ikinci uşağına hamiləykən Miriam o dəhşətli gecəni belə xatırlayır. Onlar məni dövrəyə aldılar. Rəhbərləri isə kəsici aləti çıxardı. O mənim qollarımı kəsdi. Sonra da götürüb yoldaşına verdi. Miriamın bacısı Marisa da o hadisənin şokunu çətin ki yaddan çıxara. O büsbütün qanın içində qaçaraq evə gəldi. Mən gördüm ki, onun o biri qolu dərsinin üstündən asılıb. Həkimlər Miriamı xilas edə bilirlər, amma bətnindəki körpəsini yox. Ümumiyyətlə bu ölkədə ən çox cinayətkarların güdazına gedən elə körpələr və azyaşlılardır. On yaşlı Mivigulu da onlardan biridir. Məktəbdən evə gələndə 2 nəfər onun üstünə hücum çəkib və uşağın sol əlini kəsərək meşəyə qaçıblar. Uşaq məni qurbanlıq qoyun kimi yerə yıxıb əlimi kəsdilər deyə sonradan öz dəhşətli təəssüratlarını mətbuata açıqlamışdı. Və yaxud gördüyünüz bu balacanı öz doğma atası 5.000 dollar müqabilində qolundan məhrum edib. Rəsmi rəqəmlərə görə hər il Tanzaniyada azı 50-60 albinos eyni məqsədlə qətlə yetirilir. Bu, xüsusilə qərbi ciddi narahat edir və son illərdə onlar bu mövzuya diqqəti artırırlar. Kanadalı biznesmen Peter Eş özü də albinosdur. O, Tanzaniyada baş verənləri qəzetdə oxuyub, bura tələsib və bugün bu ölkədə albinosların hüquqlarını müdafiə etmək üçün çox işlər görür. Mən bu adamlarla görüşəndə və onların başına gələnlərə qulaq asanda göz yaşlarımı saxlaya bilmədim. Heç cür inana bilmirəm ki, onlar uşaqların, qadınların, hətta kişilərin belə əl-qolunu doğrayıb, sonra da bundan cadu üçün iksir bişirirlər. Bu qəddarlıqdır, diskriminasiyadır. Tanzaniya dünyada ən çox albinosun doğulduğu ölkədir. Burada hər 1400 nəfərdən biri albinos kimi dünyaya göz açır. Kenya və Burundidə hər 5000 nəfərdən, dünyada hər 20.000 nəfərdən biri albinosdur. Maraqlıdır. Bəs niyə albinoslar
ən çox Tanzaniyada doğulur? Bunun çox sadə bir cavabı var. Tanzaniyada albinoslara insan olmayan ruh, hətta Tanrı tərəfindən cəzalandırılmış dəli kimi baxırlar. Ona görə də albinos olmayan biri ilə evlənməsi burada mümkün olmayan bir şeydir. O səbəbdən də albinoslar bənzərləri ilə nikaha girir və aydın məsələdir ki, bu məsələdə də gen mütləq öz sözünü deyir və beləcə onların sayı durmadan artır. Bu ölkədə albinoslar həm də vaxtaşırı təcavüzə məruz qalırlar. Çünki giçsin ən çox yayıldığı Afrika ölkələrində albinosla cinsi yaxınlığın bu xəstəliyi sağaldacağına dair inanclar var. Bu səbəbdən də çox vaxt öldürülən qız və oğlan uşaqlarının həm də təcavüzə məruz qaldığı ortaya çıxır. Maraqlıdır ki, Tanzaniyada ilk dəfə 2009-cu ildə albinosu öldürən şəxslərə qarşı məhkəmə həyata keçirilib. O vaxt 3 kişi 14 yaşlı albinosu qətlə yetirmiş, onun bədənini cadugarlara satmaq üçün ən xırda hissələrə bölmüşlər. Məhkəmə hər 3 cinayətkarın dar ağacından asılması ilə bağlı qərar çıxartmışdı. Amma heç bunun özü də albinoslara qarşı qətilləri dayandırmır. Hər il onlarla zənci albinos bu və ya başqa şəkildə qurbana çevrilir. Bugün Tanzaniyada 98% albinos heç 40 yaş yaşaya bilmir. Təkcə qətillər üzündən deyil, həm də onların dərisi və gözləri ultrabənövşəyi şüalara qarşı həssas olduğundan 16-18 yaşına çatanda artıq hər bir albinos 60-80% görmə qabiliyyətini itirir. 30 yaşına çatdıqda isə hər 60% albinosda dəri xərçəngi ortaya çıxır. Əlbəttə, vəziyyətdən çıxış yolu var. Günəş kremləri və gün eynəkləri. Amma Tanzaniyada əhalinin yaşayış şərtləri buna imkan vermir. Şükür Allaha ki, bizim albinosları bu sarıdan bəxti gətirmiş saymaq olar. Ağ adamların 80% dəri xərçəngi riski var. Yəni, o da var. Məsələn, indi bəzilərində hətta bir də görsən dodaqlarında o görsən ki, dəri çıxır öz-özündən, o fosfor üzəl olur. Məsələn, mənim özümdə yayda. Məsələn, mən yayda da uzun qol köynək giyirəm. Çünki qısa qol giyinəndə fosfor sümükdən vurur. Elə bir ki, belə o dağ eləmirsən, yandırır. Belə o cür yanır, qalır. Məsələn, ancaq sümük olan yerlərdə. Ona görə də biz yayda məsələn, çoxu uzun qol köynək giyirik. Belə insanlar günəş şüalarından uzaq qaçmalıdırlar. Çünki günəş şüalarının təsiri nəticəsində burada artıq dəri çox həssasdır. Dəridə aktiv dəyişikliklər gedir. Dəri neytrallaşdıra bilmir. Günəş şüaları, ultrabənövşəyi şüaları və bunun fonunda müntəzəm bu günəş şüalarının təsiri nəticəsində sözsüz ki, dəridə xəstəliklər də əmələ gələ bilər. Biz bilirik ki, dermatitis salaris deyirlər. Günəş şüasının təsiri nəticəsində əmələ gələn dermatit, dərinin iltihabı elə adi normal insanda da uzun müddət günün altında olduqda orada dəridə belə deyək ki, cürbəcür dəyişikliklər əmələ gəlir. Tez-tez əgər o günəş şüalarının təsirinə məruz qaldıqda orada dəridə bədxassəli proseslər əmələ gələ bilər. Ancaq albinoslarda heç bu müqavimət qüvvəsi olmadığına görə bunlarda sözsüz ki, dəridə bədxassəli problemlər ola bilər. Dünyanın inkişaf etmiş ölkələrində isə albinoslara münasibət fərqlidir. Avstraliyada, məsələn, fosfor adam doğulan kimi və yaxud Hollandiyada o ailələ müqavilə bağlayır hökumət. Onlara kompensasiya verir ömrün axırına qədər. Ta ki $800, nə bilim, $1000. Və o öləndə onu bastırmamışdan qabaq əsasən kəllə beyin sümüyüdür, ən çox fosfor cəm olan yer. Bir də oynaqlardır da, sümüklərdə. Onları götürürlər çünki o təbii fosfordan daha qiymətlidir.
Giviyə, deməli bu miskin daxmada sən də çox qiymətli varlıqsan, dedim. Bəlkə də o heç vaxt belə ürəkdən gülməmişdi. Dərhal mənə xoş bir xəbər verdi. Sənin filminə Allah qoysa təzə mənzilimdə baxacağam dedi. Sən demə, gözdən əlillər üçün tikilən yaşayış binasından Giviyə bir otaqlı mənzil verilib. Açığı bu xəbərə çox sevindim. Çünki Givinin yaşadığı yer öz təbirincə desək Sibir barakıdır və bu barakda ağ gündən söhbət belə gedə bilməz. Albus isə latıncadan ağ deməkdir. Paradoksa baxın. Ağ yaranasan, amma ağ gün üçün yaranmayasan.